Açılış mərasimində çıxış edən Saatlı rayon icra hakimiyyətinin nümayəndəsi kənd sakinlərinə qarşıdan gələn yeni il və dünya azərbaycanlılarının həmrəylik günü münasibəti ilə təbrik etdi. Bildirildi ki, dövlət başçısının göstərişinə əsasən bütün regionlarda olduğu kimi Saatlıda da sürətli qazlaşdırma işləri görülür. Qeyd olundu ki, 2010-cu ilin Kür Araz daşqınlarından sonra Saatlı rayonunun Yeni Novruzlu kəndi ərazi vahidliyində yeni qəsəbə salınıb. Qəsəbədə 178 mənzil, həmçinin məktəb, uşaq bağçası, poçt rabitə şöbələri və digər inzibati binalar inşa edilib. Ötən ildən başlayaraq qəsəbə sakinlərinə mavi yanacaqla təmin etmək üçün mühüm tədbirlər həyata keçirilir. Ən müasir politelin borular vasitəsilə bir pilləli sistem üzrə qaz xətləri çəkilib. 178 ailənin mənzilində sayğac quraşdırılıb. Vurğulandı ki, şəhər mərkəzinin qaz təsərrüfatı tamamilə yenidən qurulub. Abonentlərin sayı 6000-ə çatıb. Hazırda Əli Hüseynli, Potubəyli, Qarayev kənd, Bəylər və digər kəndlərdə də işlər yekunlaşmaq üzrədir. Çıxış edən kənd sakinləri də öz növbəsində yeni qəsəbənin salınmasına və mavi yanacaqla təmin olduqlarına görə dövlət başçısına minnətdarlıqlarını ifadə etdilər. Çıxışlardan sonra qazın açılışını bildirən məşəl alovlandırıldı. Daha sonra rayon icra hakimiyyətinin nümayəndələri bir neçə ailədə olub, təbii qazın verilməsiylə tanış oldular. Nuranə Tərlanqızı, Aydın Yavərzadə, Əmir Ələkbər Hüseynov, Saatlı.